Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Jirinovski 19 yaşlı Azərbaycanlı Vəkil Abdullayevi qətlə yetirən polisi dəstəkləyib. Jirinovski Azərbaycanın millət vəkillərini də tənqid edib. Novosibirsk vilayətində polis təsadüfən yol hərəkəti qaydasını pozan birini yaxalayan zaman qətlə yetirib. Azərbaycan parlamentinin deputatları hansısa etiraz təşkil edirlər, sizin nə işinizə qalıb? Əgər Azərbaycan nümayəndələri sakinləri üçün burada nəsə qaydasında deyilsə, qoy evlərinə getsinlər deyə Jirinovski bildirib. Qeyd edək ki, Rusiya vətəndaşı olan 19 yaşlı Azərbaycanlı gənc vəkil Abdullayevi qətlə yetirən polisin azadlığa buraxılması millət vəkillərinin və ictimaiyyət nümayəndələrinin Rusiya liderinə müraciət imzalamasına səbəb olmuşdu.